Müze Merkezinin sərgi qalereyasında Qədim Azərbaycan Müasir Gənclərin Gözü ilə adlı art festivalı açılıb. Qədim Azərbaycan Müasir Gənclərin Gözü ilə adlı art festivalda 14-dən 28 yaşa dək gənclərin heykəltaraşlıq, təkəlduz, dulusçuluq, qrafika, qravüra, keramika, xalçaçılıq, sərraçılıq, misgərlik, ziynət əşyaları, musiqi alətləri, qadın və kişi başörtükləri, milli geyimlər üzrə əl işləri nümayiş olunur. İncəsənət festivalının keçirilməsində məqsəd gənclərin Azərbaycanın milli mədəni irsi haqqında məlumatlandırılması, adət-ənənələrimizin qorunub saxlanması və təbliğ edilməsidir. Bu barədə sərgidə məlumat verildi. Qeyd olundu ki, martın 16-sına dək davam edəcək festivalda Bakı şəhəri ilə yanaşı, Sumqayıt, Şəki, İsmayıllı, Biləsuvar, Quba, Şəmkir, Gəncə və Mingəçevirdən olan istedadlı dekorativ tətbiqi sənət ustalarının əl işləri və sənətkarlıq nümunələri nümayiş etdirilir. Aygün Budağova, Emin Əhmədzadə, Nərmin Xəlilova, Mədəniyyət Xəbərləri.